Salam dostlar, hər vaxtınız xeyir, necəsiniz, yaxşı olasınız inşallah. Mən bugün sizinlə Zuv Azdan sifariş etdiyim karqom haqqında biraz danışmaq istəyirəm. İlk öncə bunu bildirmək istəyirəm ki, Azərbaycanda yeni saytdır Zuv Az və o qədər gözəl, münasib qiymətə, keyfiyyətli məhsullar var ki, düzdür, hal-hazırda stokda çox şey yoxdur. Yəni çox insan istəyə biləcəyi şeylər yoxdur, amma inşallah getdikcə sayt yeni olduğu üçün Zuv Az yaxın bir zamanda məhsullar getdikcə çoxalacaq. Mən aldığım məlumatlara görə. İnanırsınızmı, o qədər gözəl məhsullar var ki, mən karqonu açdım, amma istədim sizinlə birlikdə də açım. Dünən qaynanamla açdım, istədim bugün sizinlə də açım. Bəli, indi birazdan karqonu açacağam sizinlə. Üzr istəyirəm ki, artdım. Karqonu açacağam sizinlə. Açılışını eləyəcəm. Amma ilk öncə bunu bildirmək istəyirəm ki, həqiqətən məhsullar çox münasibdir. Məsləhət bilirəm ki, gedin alın, sifariş verə bilərsiniz və Zuvda çox gözəl endirimlər var. Mənə yazın özəldən, mən sizə linkimi atacağam. Oradan keçid edərsiniz inşallah, sizə 5% endirim veriləcək. Yəni mənim sayəmdə 5% endirimdən yararlana bilərsiniz. Amma çox şey var Zuvda. Məlumatlanmaq istəyən özəldən mənə yazsın, onlara məlumat verim. Bəli, indi isə karqomu açacağam. İlk öncə yanıq sizə. Dostlar, baxın, belə bir şey gətizdirmişəm ki, çox ucuz qiymətə idi. İstədim ki, düzdür, varım idi. Evdə varımız idi. Amma yenə də gətizdirmək istədim. Çünki çox münasib qiymətə idi həqiqətən. Keyfiyyət baxımından da çox gözəldir. Və belə bir orqanayzer gətizdirdim. Baxın. Belə bir şeydir dostlar. Baxın. Xanımlar, çox gözəldir. Məncə alın, istifadə edin. Çox da münasib qiymətədir. 8 qəpikdir. Keyfiyyət baxımından da mən bəyəndim. Və belə bir şey də gətizdirmişəm ki, baxın dostlar. Belə bir şeydir. Bunun içinə paltaları əlavə edirsiniz, atırsınız maşına, maşın qəşəng yuyur. İstəmirsinizsə paltalarınız digər paltalara qarışsın. Ona görə də sevə-sevə istifadə edə bilərsiniz. Mən elə düşünürəm ki, buna ziyafət geyimlərimi istifadə edəcəm inşallah. Çünki uzun bir zamanda belə bir şey həqiqətən ehtiyacım var idi. Çox gözəl əlverişlidir. Bu da çox münasib qiymətə idi. Və krasovkalarımı ağartmaq üçün belə bir şey sifariş verdim. İnşallah qəşəng olar. Təriflədikləri kimi də olar. Və belə bir şey də sifariş vermişəm ki, bu da paltaların ləkələrini çıxartmaq üçündür. İnşallah bu da qəşəng çıxar. Və telefonum üçün belə bir şey sifariş vermişəm. Açacağım indi, baxaq. Telefonum üçün belə bir şey sifariş vermişəm. Dostlar. Baxın, belə bir şey sifariş vermişəm. Bu hissəsi arxa hissədən açılır. Onsuz bunu hər kəs bilir. Prosto yenə göstərmək istədim. Temudan sifariş vermək istəyirdim. Buradan sifariş verdim. Həqiqətən keyfiyyətli bir şeydir. Belə bir kisə sifariş verdim. Keyfiyyəti çox gözəldir, həqiqətən bəyəndim. Yumuşacıqdır. Belə bir işıqlar, baxın, uçaraq sifariş verdim ki, belə bir şeylər lazım olar. Gördüm, çox münasib qiymətədir, sifariş vermək istədim.
Və dostlar, paketi dediyim kimi dünən açmışam. Baxın bu gözəlliyə. Bu gözəlliyi sifariş vermək uzun zamandır mənim beynimdən, düşüncəmdən keçir. Bu gözəlliyi sifariş vermək uzun bir zamandır ki, ağlımdan keçirdi. Axır ki, sifariş verdim. Bunu mən podruqamda görmüşdüm, çox bəyənmişdim. Daha doğrusu podruqamdan əvvəl araşdırmalar eləyirdim. İnternetdə qarşıma çıxırdı və qorxurdum sifariş vermək ki, birdən yaxşı gəlməz. Podruqamda görəndən sonra istədim ki, mən də sifariş verəm. Öncə açmaq istəyirəm. Və mən qara düşünürdüm gələcək. Belə bir şey gəldi, pəmbiş-pəmbiş. Çox şirindir həqiqətən. Çox sevindim belə gəlməyinə. Yəqin qız olduğum üçün belə gəlib. Yoxsa qismətdən şansa ki mənə çıxır, o da gəlir. Qız olduğum üçün zarafat edirəm. Hə, xanımlar, bu qol hissəsini masaj etmək üçündür. Çox qəşəngdir, əlverişlidir. Bu bel, kürək, o nahiyələri masaj etmək üçündür. Çox qəşəngdir həqiqətən. Bu isə boyun hissəsini masaj edir. Həqiqətən çox qəşəngdir. Bu isə qılça hissəsini, ayaq hissəsini masaj eləmək üçündür. Amma ilk öncə bunu demək istəyirəm ki, dostlar, buna krem vurub da istifadə edə bilərsiniz. Buna krem vurub da istifadə edə bilərsiniz. Çox qəşəng olur həqiqətən. Mən şəxsən çox bəyənirəm, amma çox məsləhət bilmirəm ki, çox belə möhkəmdən masaj eləməyi. Çünki ziyan eləyə bilər, əzəlləriniz ağrıya bilər və bunu da bildirmək istəyirəm ki, indi masaj aparatı deyəcəksiniz ki, nə zərəri var ki, amma xeyr, hər şeyin öz yeri var. 30 saniyədən balacalar üçün 30-40 saniyə yetərlidir. Böyüklər üçün də 30 saniyədən 2 dəqiqəyə kimi istifadə edə bilərlər. Çox, yəni məsləhət bilmirəm istifadə eləmək. Həqiqətən ziyan eləyə bilər. Masaj aparatı olduğuna baxmayın. Əzəllərinizi zərər verə bilər və sinə hissəsinə, yəni ürək hissəsinə, bir də boyun hissəsinə, damar olan yerə, damar olan yerə və ayaq hissənizdə damar olan yerlərə istifadə etməyinizi məsləhət bilmirəm. Zərər verə bilər. Əks halda zərərlərini görsəniz istifadə qaydasında dayandırın. Yəni çox dəqiqələrlə masaj etməyin. Ümumiyyətcə hər bir masaj alətini biraz istifadə etdiniz yetərlidir. Çox istifadə etməyin. Çünki zərərləri var. İndi çox adam deyir ki, nə zərər olacaq masaj aparatıdır. Düzdür, onu mən də bilirəm. Amma yenə də hər şeyi yetərincə eləmək məncə yaxşıdır. Çünki zərərləri böyük ola bilər. Baxın dostlar. Və bu qədər mənim karqomdan, minnət karqomdan. İnşallah gələn səfər Zuvudan sifariş verəndə sizinlə paylaşacağam. Ümumilikdə digər karqolarım da gələcək. Onları da sizinlə bölüşəcəm. Fabrik karqom var idi. Onu da bölüşmüşəm sizinlə səhv eləmirəmsə. Amma YouTube səhifə, Insta səhifə, TikTok səhifə onlardan silmişəm, təəssüflər olsun ki, bilmədən üzüm düşmüşdü orada. Ona görə silmək zorunda qaldım. Silmək məcburiyyətində qaldım daha doğrusu. İnşallah fabrikdən karqolarım çox gəlir. Onları da bölüşəcəm sizinlə. Hətta gözləyin, bəzi şeylər var ki, onları gəlib bölüşəcəm. Və bu ətirdən danışmaq istəyirəm biraz. Bunun adı adı üstündə yazılıbdır. Baxın, bu cür adı var. Çox gözəl qoxusu var həqiqətən. Kişi parfümüdür. İstəsəniz sifariş verə bilərsiniz. Əldədir. Çatdırılmadakı var hər yana. Gözəl qablaşmada və yanına əlavə şeylər də sifariş verə bilərsiniz istədiyiniz formada. Və belə bir Jus Blom Rose, belə bir ətir var. Qoxusu o qədər gözəldir ki, qızlar, hələ qablaşması. Bunu da sifariş verə bilərsiniz. Satışdadır. Baxın qızlar, çox gözəl qablaşması var. Xanımlar, bir dəqiqəlıq gözləyin. Bunun ekranın
göstereyim kamerası. Ha kızlar. Neyse telefonumun ekranı zayıf çekti bilmirəm niyə. Yaxşıdır məncə bir yaxından. Ha kızlar dediğim gibi çok güzel kokusu var. Sipariş verə bilərsiniz. Fabrikdə mən Fabrik şirkətinə əməkdaşlıq edirəm və inşallah şirkətimizlə bağlı xəyallarım çoxdur. Yaxın bir zamanda gerçək olacaq və sizə dəvət eləyirəm komandama. Əmin olun ki, irəli gedən, yüksəklərdə olan xanımlardan olacaqsınız və belə bir tuşumuz var ki, baxın. Qızlar o qədər gözəldir ki, Allah haqqı. Əladır. O qədər insan sifariş verir ki, bunlardan mənə. Lamnasiya effekti verir. Mən özüm lamnasiya ustasıyam. Gəlmək istəyən buyurub gələ bilər. Ünvan da Mərdəkandır. Özel olaraq qapı nömrəsidir falan. Onları özəldə deyə bilərəm. Buyurub gələ bilərsiniz və belə bir pasit var ki, o qədər gözəldir ki, qızlar, baxın. Bu istifadə edib 40 dənədir içində. Hardasa bir 33 dənə falan qalıbdı, yeni sifariş vermişəm. Heç bundan istifadə etməmişdim və özüm istifadə etdim. Sifariş də veriblər. Hardasa bir 10 dənə sifariş, 10 dənə satmışam. Bu ətir, sensual ətiri. Bu da çox gözəl qoxusu var. Bu öz ətirimdir. İstəsəniz sifariş verə bilərsiniz və bu ətirdən qramla da satıram. Çox gözəl qoxusu var həqiqətən. Bu yenilərdəndir. Fabrikdə işləyənlər, fabrik haqqında məlumatı olanlar bilirlər. Almanızı məsləhət buyururam. Amma bunu da demək istəyirəm ki, bu ətirdən o qədər satış etmişəm ki, ən çox da çəhrayı rəngindən. Bu tonunu da çox seviblər. Qızıl rəngdə qablaşmada olanı da çox sevirlər həqiqətən. Hardasa bundan da bir 15 dənə həqiqətən satmışam. Bunun görünüşünə bayılırlar. Ətirin özünü də çox sevirlər. Və bu zakolkadan biraz danışmaq istəyirəm. Bu zakolkalardan. Mən bu zakolkaların dəlisiyəm. Hansı səhifələr satırsa etiketləyin. Həqiqətən onlara baxım da. Dəlisiyəm də. Bu zakolkalardan o qədər alıram ki özümə. Məndən bu qədər xanımlar. Yəqin ki xoşunuz gəldi bu vloqumdan. İnşallah gələn səfər sizinlə başqa bir karqomla qarşınızda olacağam. Ay bir dənə də qaldı qızlar gözləyir. Bəli, bu da satışdadır. Bu murmurundur. Fabrikin murmurudur. Xanımlar, mənim ən sevdiyim şey fabrikin murmurudur. Ay Allah, dəlisiyəm. Ətirinin, özünün istifadə edənlər bilir də. Yəqin ki, bunu özüm istifadə edəcəm. Amma satışdadır, zarafat eləyirəm. İstəyən sifariş verə bilər. Bunu da demək istəyirəm ki, xanımlar, inşallah bu vloqum çox xoşunuza gəlmişdir. Gələn səfər bambaşqa bir vloqla qarşınızda olacağam və salacan izləməyinizi xahiş eləyirəm. Məncə çox sevəcəksiniz bu vloqumu. Mən ən çox YouTube səhifəsində paylaşımlar edirəm. Instagram səhifəsində TikTok və Instagram səhifəsində çox paylaşımlar etmirəm. İnşallah istəyirəm birinci YouTube'da irəli gedim. Ondan sonra yavaş-yavaş onlara da keçid edəcəm. Çox aktivlik eləmirəm orada. Əslində uzun bir zamanda heç birisini də eləyə bilmirəm. Başım çox qarışıq olur. Dediyim kimi, mənimlə əməkdaşlıq etmək istəyən buyurub əməkdaşlıq edə bilər. Uzuvda mı və ya murmur murmur ətir yadımda qalıb, murmur deyirəm, fabrikdəmi buyurub sevə-sevə yazıla bilərlər. Əlbəttə ki, yəni Zuvudan endirindən yararlanmaq istəyən mənə yazsın, linki atım. Fabrikədə qeydiyyat olunmaq istəyən sevə-sevə mənimlə əlaqə saxlaya bilər. Öpürəm sizi, hələlik dostlar. Özünüzə yaxşı baxın. İnşallah bəyənərsiniz. Öpürəm qızlar sizi. Bilirəm ki, çox bəyənəcəksiniz bu vloqumu və bəyənib yorum yazmanızı çox istəyərəm.